dep birdana naməhrəmə haram niyyətinə baxmaq qəlbi binə həftə işdən salar. Haram tikə yemək 40 günü insanın ruhunu zülmət qədilən insanın ruhuna. O ki Allah bizə deyib günah etməyin, ancaq bunun üçün deyib başqa məqsədi yoxdur. Ona görə bizə deyib günah edin ki O ruh xala bulur. Qiyamətdə də Allah hicablarını kəçəcə deyəcək. Bax bu sənin haqqın, aqibətün. Sən şikayət etmək istəyəndə Allah deyəcək, bax qəlbən vallahi qəlbin istədiyin nəticəsidir. Nə istədin, o da gəlib çatdığın. Hətta mən xəzalət keçinən insanla arasında ənə baxışla adamə baxınla, enə etdinan, enininlə, enə yanaşından adamı xəzanə keçirir. Cəmahatı anlatmaq olalı. Amma Allah üçün yox, Allah benim qəlbindən nə əl var. Allah enə məsin, bu gecə qəlbimizə bax, zəlinə qədər təkəbbür günən. Hədisdə var kimin önəyində zəlinə qədər təkəbbür olansa Cənnətin ətinini iyili hiss edə bilməyəcək o insan. Oddan qaçan kimi gəlməyə Allahın qapısına. Od tutub yanan adam onun yanır, deyir ki, məni söndürün. Od bizim içimizdədir. Yanan adam kimi gələ, deyə ilahisöndür bizi. Söndürməsən bu od bizi yandıracaq. Nicat verməyəcəyik. Allah'a getmək yolu ənənəsanamdan keçir. Ənilsiz haqqı tapmaq mümkünsüzdür. Ənilsiz əhni beydi tapmaq mümkünsüzdür. Həm bu gecə Qur'anın nazin əniyib Allah, həm də ənənəsanamı qının cinan vurulan gecəsi qənal verib. Allah qəlbdə ənini könəndə bağışını yar. O ənənəsanam Peyğəmbər onun adını çəsəndə gözündən yaş gəldi. Onun qəlbinə, bağınına basıb dedi: "Bin nəfsim, canım sənə qurban olsun. Peyğəmbər həzratəniyə bənə deyib din. Allah istəsə, bu gecə bağışlanmasın. Əlinin başı bu gecə palalanmazdı. Bu gecə gəlmişdi Allahın qapısına günahlarımızı etnaf eneyinik bənəcə deyə ilahi sən bizə o bilit gecələrində nə qədər sizi çağıırdım gəlməydiz yenə işiş -iş düşüb gəlmisiz deyən hər işim düşüb nə deyəsən deyən nə deyəsən deyən mənanə növbə sənin də danışmağa amma məni bu gecə bağışla Ənə bilik qiyamət günüdür. Sizi cəhənnəmə aparanlar. Təsəffül eləyin gözünüzün qabağında. Sırabın yanında birdən gözün düşün həzzət-i ənənəsanama. Gönün sən ənənəsanam diyanıb. Ənənəsanamı görən kimi cəhənnəmə getməyin yadından çıxır həni şey yaddan çıxardığın sənə baxıb dilsən başından axan qana qurban olum ağa sənin yanalıb bədəninə mənim canım qurban olsun heç demisən ya Əli mənə kömək elə ağa mənim ənimdən tut baxısan ona dərdi yadından çıxardınsan Əli də kənimdir səhabətlidir Bilin insan ona paxıl dərdi yadından çıxaldan ənənəsan onun əlindən tutar.